Ali həyatın ölümü də maraqlıdır. Quranda ayədə deyir: "Əl-ləzīnə tətəvvəfahumul mələikə tayyibin." Belə bir insandan Allah canını alanda mələikənin vasitəsilə mələklər gələr, yəqulun selamun aleykum. Salam deyər birinci. Mələk gəlib can almağa salam verər. Udxulul cənnə bimə kuntum tə'malun. Buyur keçin cənnətə. Çox belə qəribə ölər belə insanlar. Allah rəhmət eləsin, bizim alimlərimizdən biri danışırdı, deyirdi, rəhmətə getdi o alim. Özü də rəhmətə getdi. Deyir, o bir nəfər vardı biz yaşadığımız məntəqədə. İmanlı kişi idi. O alim deyildi amma, imanlı bir kişi idi. Xümsünə, zəkatına fikir verən, infaq eləyən, xərcləyən Allah yolunda, cəmiyyəti düşünən, insanları düşünən, belə bir kişi idi. İman, ibadət, itaət, hər şey öz yerində. Hərdən deyir, bu alimlə mən onunla görüşərdim. Deyir, bir müddət xəstələndi, deyir. Çox ciddiləşmişdi, deyir. Biz məsafəmiz ki var idi, deyir, da tez-tez də gedə bilmirdim. Da deyirlər, kişinin vəziyyəti yaxşıdır, get bir baş çək ona. Deyir, gəldim. Gəldim, gördüm uzanıb yerində. Daha ömrünün ən axır günlərin, saatların yaşayır. Mənə qayıtdı ki, gəlmisən amma gec gəlmisən ha. Deyir, adam bəzi vaxtlar o anlarda xüsusi adamları gözləyər ki, onlar gəlsin. O anda insan iman əhlini gözləyər, o Allaha yaxın olan insanları gözləyir ki, başım üstə gəlsin. Dedi, gəlmirsən amma gec gəlmirsən. Dedi, bağışla da. Dedi, onda otur, mən öləndən sonra mənə sən dəfn elə. Dedi, mən də qayıtdım ki, inşallah yaxşı olarsan. Ürək-dirək verdim. Dedi, ya da bu söhbətdə saxla, get otur, getmə buradan. İnşallah mənə sən dəfn edəcəksən. Səhər sən mənə dəfn edərsən. Qorxdum, dəqiq danışırdı, hələ hər şey ölçüb, biçib. Sonra baxdı, mən də get yat hələ. Gecənin yarısı, inşallah oyanarsan, hələ var. Allah bəzi insanlara lütf edir də. Yaxşı deyir, getdim, yatdım, gecənin yarısı məni oyatdılar. Oyatdılar ki, gəl. Gəldim, gördüm da üzü qibləyə uzanıb. Dedi, mənə yerdən qaldırın. Qoca kişi idi. Deyir, bunu yerdən qaldırdılar, gördüm, belə astı səsindən qayıtdı, dedi, Əssəlamu aleyk ya Rəsulallah. Salam verdi. Ondan sonra qayıtdı, Əssəlamu aleyk ya Əmirəl-Müminin. Əssəlamu aleyk ya Fatimətəz-Zəhra. 14 məsumun hamısına salam verdi. Hamısına salam verəndən sonra deyib, bir dənə də Allahla danışdı. Dedi, ya Rəbbəl aləmin. Mən belə eşitmişəm ki, nə qəşəng danışır. Mən belə eşitmişəm ki, siz özünüz demisiniz ki, qocaların ehtiramını saxlayın. Vəqqiru kibarakum. Qocaların ehtiramını saxlayın. Allah, qocalmışam. Qoca yaşımda gəlmişəm. Bunu dedi, uzandı, canını tapşırdı və getdi. O belə də ölüm var həyatda. Mələikə deyər, Əl-ləzīnə təvəffahumul mələikə tayyibin yəqulun selamun aleykum udxulul cənnə bimə kuntum tə'malun. Buyurun, keçin cənnətə. Belə ölüm də var. Ali həyatdan keçid edir bərzəxə. Buna deyirlər səadət. Buna deyirlər xoşbəxtlik. Aqibəti görüncə oldu. Həqiqi səadət də budur. Yəni, insanın aqibəti yaxşı olsun sonda. Əmirül-Müminin buyurur, İnnə həqiqətə səadə. Həqiqi səadət budur ki, ən yuxdəməlil mər'i əməluh bis səadə. Kişinin, bir insanın, istər qadın, istər xanımın son anı yaxşı əməllə xətm bir xeyr olsun, getsin. Allah Allah deyib köçsün bu dünyadan. Adamlar oldu ki, axırda günah eləyə-eləyə son sözləri küfür etdib getdilər bu dünyadan. Biri vardı dünyasını dəyişən, dedi, bu sözləri dedi dünyasını, Allah mənə zülm elədi. Adam deyir, oturmuşdum, gördüm elə sözlər, dedim, ilah, bu niyə belə danışır? Allah deyir, mənə zülm elədi, düz eləmədi. Çünki şeytan təlqin edir. Bir dəfə sizə bu çıxış eləyərəm mən. Quranda can üstündə olan insanların sözləri, fikirləri necə can verman olur. Bu bir dənə xüsusi ayrıca danışaram mən. Çox maraqlı ayələri var. Birini deyim sizə. Deyir, hətta izə cəə əhədəhumul mevt, elə ki ölüm gəldi, yaxaladı, can verir.
Qal Rabbirciuni. Deyər Allah, Allah qurban olum, qaytar məni, ləalli əməl salihən, gedirəm yaxşı əməl eləyəcəm, qaytar məni, fima tərəktu, keçmişdə neynəmişəm, onlar hamısı bir tərəfə, qaydım, yaxşı iş görəcəm. Allahdan cavab gələr, kəllə innəhə kəlimətun huvə qailuha. Məlahikə deyər məsələn ki, boş-boş söhbət deyil, bunu buraxsaq təzdən həmən adamdır, bu düzələn deyil. Bunu başını buraxın. Kəlimətun huvə qailuha, söhbəti deyir. Nə baş verir o anda? Niyə bu qədər düşür əl-ayağa, bilirsiniz? Əmirül-Möminin yaxşı sözü var. Nəhcül bəlağədədir. Həmən xutbəni oxuya bilirsiniz, oxuyun. Deyir ki, yətəzəkkəru əmvalən cəmə'ha əğməzə fi mətalibəha. Fi mətalibəha. Deyir ki, gözünün qabağına bu günəycən halal bilməyib, haram bilməyib, kəsb etdiyi bütün mallar gəlməyə başlayır. Şübhəli, haram, halal, qatışıb hamısı bilən. Bütün gələr gözünün qabağına. Orada yalvarar ki, qaytarın məni geriyə. Burada deyəndə deyir ki, boş-boş söhbət. Belə adamlar işitmirsiniz də. Sağla boş-boş söhbət, qiyamət belə gəldi, qiyamət belə getdi. Allah qiyamətin, bərzəxin abu havasını tam öləndən sonra yox, can verəndə göstərməyə başlayır. Ki, can üstünə düşdüyü insan oradan başlayır. Ölüb tam bitəndən sonra can verə-verə göstərir Allah, nə var, nə yox. Orada insan qayıdır ki, qaytar, deyələr da, nə qaytar?